Özür. Nimet Bey, mekme prosesini çekiyorsun. Merkez noktasını izletiyor işte. Bütün siyasi işlerde, bütün merkez noktasını geçtiğinde bu kurda ile geçti. Bugün İbrahim Müdafiye Ettiğim, Azerbaycan Hazreti Partisi'nin özü, Esra'nın ömrünün partisi seçilmiş, hepsi katkıdan tedbirinden verilmiş şartına bakıldı. İlk növbədə onu bildirmek istedim ki, birinci instansiya mahkemesinde mahkeme kararının təsvir hissəsində açıq şekilde yazılır ki, o döyülüb ve döyüldüyünə göre etiraf edib. Ve burada da mahkeme bildirir ki, onun üzerinde boğma əməliyyatları həyata keçirilib. Bildiyinə qədər dördün, xətəri anı dördüncü bölümü olmalıdır. Sərhəd qoşunlarının hansısa bir obyektivin arxasındakı bölmədə həyata keçiriblər və ona bir məna şəkildə bildiriblər ki, onun sosial şəbəkədəki yazdıqlarına görədir, yazdığı hansı bir yazı var ki, orada bildirir ki, onun barəsində qanunsuz olaraq inzibati cərimə tətbiq edib, yol hərəkət qaydasının pozuntusuna görə və bununla bağlı dəfələrlə müraciət etməsinə baxmayaraq heç onu qəbul etmirlər və buna görə yazdığına görə bilir, digər tərəfdən onu bildirir ki, siyasi fəaliyyətlə bağlıdır. Bu şəxs barəsində 5 qram özü bildirdi ki, onun üzərində məhz narkotik maddə qoyulmuşdur və fiziki təzyiqin nəticəsi iradəsi sındırılmış. Ona görə də o etiraf etmişdi, yalnız istintaqda. Lakin o məhkəmədə isə birinci instansiya məhkəməsində və burada da apellyasiya məhkəməsində ifadəsindən imtina etiraf edir ki, işkəncə altında verir. Qanunverici əsasən istər Azərbaycan çıxdığı tərəfdar olduğu beynəlxalq konvensiyalara görə, istərsə də Konstitusiyaya görə, Cinayət Prosesi Məcəlləsinə görə insan ləyaqətini alçaldan hərəkətlər nəticəsində təhdid, işgəncə, zorakılıqla əldə edilmiş faktlar sübut kimi qəbul edə bilməz. Lakin məhkəmədə birinci instansiya məhkəməsində bu faktlar araşdırılmır orada və onun barəsində seçilmiş həbs qətimi burada saxlanılır. Bəs növbəti Dostlarıma addımlar? salamlar dedi və onun müdafiəsinə görə təşəkkürünü bildirir dostlarına. Və bildirmək istəyirəm ona hətta köydə xana istəyən təəssüfəndə telefonla danışa indiyə qədər icazə vermiyor. Yalnız bir dəqiqə kimi danışa bilib, icazə verilmir. Baxmayaraq ki, telefon danışıqlarına qadağa qoyulmayıb. Və polis bölməsində, Xətər polis bölməsində də dəfələrlə öz vəkili tələb edib, şərait yaradıb deyib. Üstəlik ondan baxmayaraq ki, qanunverici bir məna şəkildə tələb edir ki, o öz yaxın adamlarına məlumat verə bilər, lakin burada şərait yaradılmır. Növbəti addımlar nə olacaq? Növbəti addımlar ki, mən istintaqa yalnız ilk mərhələdə qoşulmuşam. İstintaqa qoşulum, özümlə görüşəcəm və işgəncələrlə bağlı mənim hərəkət edəcəyim. Teşekkür ederim. Sağ olun. İndi hər kəsin xəbəri var ki, Elnur Həsənov sadəcə şərlənib həbs olunmayıb, həm də ağır işgəncələrə məruz qalıb. Kimdir Elnur Həsənov? Elnur Həsən Xalq Cəbhəsinin fəallarından biridir və şəhid qardaşıdır. Təkcə şəhid qardaşı deyil, həm də müharibə veteranlarının övladıdır. Hörmətli vətənpərvərlər və vətənpərvər maskası taxanlar, diqqət edin. Deməli, Elnur Həsənin anası da rabitəçi olaraq Birinci Qarabağ savaşında xidmət eləyib, atası da. Qardaşı da bu millət üçün, bu vətən üçün şəhid olub. Belə bir vətənpərvər ailədə böyüyüb. Anası rəhmətə gedəndən sonra 85 yaşlı nənəsi də onun himayəsində idi. Baxın, əziz həmvətənlər, görün öz hikkələrinə görə Azərbaycan hakimiyyəti hansı mənəvi statusda olan bir adamı kobud şəkildə şərləyiblər. İndi məhkəmədə özü məlumat verib, hətta birinci instansiya məhkəməsinin sənədlərinə də düşüb. Elnur Həsən həbs olunanda ağır işgəncələrə məruz qalıb, xəsarətlər qalıb, məhkəmə qərarlarında bu təsdiq olunur və bugünkü apellyasiya məhkəməsində də bunu təsdiq eləyib və ona açıq ifadə olunub ki, onun sosial şəbəkələrdəki fəaliyyəti ilə bağlıdır bu işgəncələr və bu şərləmələr və eyni zamanda Xalq Cəbhəsindəki fəaliyyəti ilə bağlıdır. Hamımız bilirik ki, deməli, Elnur Həsən bir mübahisəyə düşmüşdü yol polisi ilə bağlı və ola bilsin ki, orada fikrini sərt formada ifadə edib, tutaq ki. Amma buna görə adamı bu şəkildə şərləyirlərmi? Adamı bu şəkildə şərləmək, ağır cinayətdə ittiham eləmək və üstəlik də onu döymək, təhqir eləmək, işgəncə vermək, boğmaq,
əsil anti-milli əməldir. Elədir mi, əziz həmvətənlər? Ona görə də biz bilməliyik ki, fikir verməyin, belə şeylər olan hallardır. Deməli, biz bilməliyik ki, necə bir ölkənin biz vətəndaşlarıyıq. Vətənpərvər insanların rastlaşdığı taliyə nədən ibarətdir? Mən xüsusilə də bir məsələyə diqqəti cəlb eləmək istəyirəm ki, xüsusilə Azərbaycan hakimiyyətinin beynəlxalq dairələrlə münasibətləri pisləşəndə hücum çəkir Azərbaycan vətəndaşlarına qarşı. Yaxşı, sənin qərblə, şərqlə, kiminləsə problemin var. Bax, bu ölkənin vətənpərvər insanının suçu nədir? Müharibə veteranlarının övladının suçu nədir? Şəhid qardaşının suçu nədir? Mən Elnur Həsənlə bağlı bir məqamı da hörmətli izləyicilərimizin, bu məhkəmədə iştirak edənlərin nəzərinə çatdırmaq istəyirəm. İstəyirəm biləsiniz ki, Elnur Həsən necə olub gəlib xalq cəbhəsinə qoşulub. Elnur Həsənin biraz əvvəl vurğuladım. Anası rəhmətlik 1-ci Qarabağ savaşında rabitəçi olaraq, veteran olaraq xidmət eləyib və ona torpaq payı ayrılmalı idi. Amma Elnur Həsən nə qədər mübarizə aparıbsa, anası da rəhmətə gedənə qədər nə qədər mübarizə aparmışdısa, o torpaq sahəsini ona ayırmadılar. Və çoxsaylı yazışmalar, mübahisələr və sonradan o xalq cəbhəsinə 2017-ci ildə qoşulanda bilirsiniz nə demişdi? Dedi ki, mən bu ölkədə ədalət axtara-axtara gəlib xalq cəbhəsinə qoşulmuşam. Yəni, bu adam hələ xalq cəbhəsinə qoşulmazdan öncə də həm ədalət axtarırdı, həm də ədaləti tapa bilmirdi. Və bu ədalətsizlik şəraiti bugün belə bir adamın, ailəsi bu qədər vətən üçün qurbanlar vermiş bir adamın şərlənməsinə, təhqir olunmasına, işgəncəyə məruz qalmasına gətirib çıxarır. Ona görə də biz hamımız bilməliyik ki, biz ölkəmizi düzəltməyincə, ölkəmizdə gerçək hüquqi dövlət qurmayınca, yer gəlmişən onu bizim əvəzimizə heç kim qurmayacaq. Heç kim tək başına başını qoruyub saxlaya bilməyəcək. Heç kim məndən ötsün qardaşıma dəysin prinsipi ilə başını salama saxlaya bilməyəcək. Amma biz o hüquqi dövləti qurmayana qədər, biz öz xalq hakimiyyətimizi qurmayana qədər, baxın, Elnur Həsənin başına gələn hər birimizin başına gələ bilər. Bu ölkədə görün, hər gün jurnalist bilmirlər, şəhid ailəsi bilmirlər, qadın bilmirlər, yaşlı bilmirlər, uşaq bilmirlər. Hər kəs zorakılığın qurbanı ola bilər. Hər kəs qanunsuz ittihamların qurbanı ola bilər. Sifarişli məhkəmələrin qurbanı ola bilər. Ona görə də biz həm Elnur Həsənə, həm bu günlərdə həbs olunan bizim azad jurnalistlərə, həm bütövlükdə ölkənin siyasi məhbuslarına, hər kəsə sahib çıxmalıyıq. Ən vacibi isə, indi artıq bu söz çox təkrarlanıb, ola bilsin sizdə artıq o fikri yaratmır, o təəssüratı yaratmır. Amma gerçəkdən də dövlətə sahib çıxmaq lazımdır. Axı biz bu dövləti bu amalla qurmamışdıq ki, elə bir dövlət qurulsun ki, sonra da bizə qənim kəsilsin. Xeyr, biz böyük müqəddəs amallarla bu dövləti qurmuşduq ki, bizim də, övladlarımızın da, gələcək nəsillərin də xoşbəxtliyini, rifahını təmin eləsin. Ona görə də o yarımçıq qalmış işi başa çatdırmaq lazımdır. Dövlətimizə, xalqımıza sahib çıxmaq lazımdır. Siyasi məhbuslara sahib çıxmaq lazımdır. Hər yerdə, heç olmasa başqa şeyə gücünüz çatmırsa, heç olmasa sosial şəbəkələrdə siyasi məhbuslara ürəkdən dəstək verin. Sağ olun. Oh,